Azərbaycan ilə xəbərlər proqramı 18.00 olan buraxılışı efirdədir. Studiyada Emil Əliyevdir. Gürcüstanın baş naziri İrakli Qaribaşvili Brüsseldə səfəri zamanı Avropa qonşuluq siyasəti və genişləmə üzrə Avropa komissarı Oliver Varhey ilə görüşdü. Avropa komissiyasındakı üzbəüz görüş zamanı əsas diqqət Gürcüstanın Avropa və Avroatlantik inteqrasiya yolundakı irəliləməsinə və assosiasiya sazişi çərçivəsində həyata keçirilən islahatlara yönəldi. Avropa İttifaqı ilə daha dərin iqtisadi və səhəvi inteqrasiyanın əhəmiyyəti vurğulandı. Başnazir hökumətin Gürcüstan üçün 2024-cü ildə Avropa İttifaqına tam üzv olmaq üçün rəsmi müraciət etməsi üçün iddialı bir plana sahib olduğunu və siyasi və iqtisadi islahatların bu yolda davam edəcəyini qeyd etdi. Müxalifətlə hakim komanda arasında hansı razılığın əldə ediləcəyi hələlik aydın deyil. Christian Danielson tərəflərlə görüşünün keçirilməsinin 5-ci günüdür. Charles Michel'in xüsusi nümayəndəsi bu gün səhərdən Amerika Birləşmiş Ştatları səfiri ilə Avropa İttifaqının nümayəndəlik ofisindədir. Hələ heç bir siyasi partiya ofisə gəlməyib. Müxalifətdəki fikirlər isə razılaşma mövzusunda müxtəlifdir. Bir hissənin erkən hezkilər və siyasi məhbusların sərbəst buraxılması tələbinin dəyişilməz qaldığını, digər hissəsi isə seçki və məhkəmə islahatlarının daha vacib məsələlər hesab etdiyini söylənilir. Razılaşmadan əvvəlki son addımlar ən çətinidir. Daha irəliyə Gürcüstan. Fransa səfiri danışıqlar prosesinə belə cavab verir. Diego Colas'ın Twitter'da edilən bəyanatında qeyd olunub. Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları tərəfindən edilən bütün işlərə görə Danielson'a təşəkkür edirik. Bütün tərəflərin danışıqların, məsuliyyət və cəsarət hissinin güclü fikir ayrılıqlarının həllinə və demokratiyanın möhkəmləşməsinə kömək edə biləcəyini görmək şansı var. Bu gün dünya üçün böyük dərs olacaq. Parlamentdə siyasi proseslər və hökumət ilə müxalifət arasındakı danışıqlar müzakirə mövzusu oldu. Millət vəkilləri aşılmanın vacibliyi və cəmiyyətin məlumatlandırılmaq ehtiyacını müzakirə etdilər. Sessiyada Teya Tsulkiani və Aleko Elisaşvili arasında sözlü qarşıdurma yaşandı. Batumidəki mübahisədən sonra Elisaşvili Batumidə davam edən inşaatla bağlı bəyanat gəldi. Qanunverici orqanda baş nazir Brüssel ziyarətini də müzakirə etdilər. İki məhkum yetkinlik yaşına çatmayan şəxs AK və ZX hər biri 10 il 6 ay həbs cəzasına məhkum edildi. Çıxeta rayon məhkəməsinin hakimi Georgi Şakarişvilinin cinayət işi üzrə yetkinlik yaşına çatmayanlara verilən cəzanı bugün açıqladı. Çıxeta rayon məhkəməsi Georgi Şakarişvilinin qrup şəklində qətlə yetirmək işi üzrə 9 mart tarixində məhkəmə qərarını elan etdi və 5 müttəhim hamısının günahkar hesab etdi. Məhkəmə hakimi Bizina Sturanın qərarı ilə onlardan üçü Arçil Qagnice, Vaxtan Çikovani və Nikoloz Revazişvili hər biri 16 il həbs cəzasına məhkum edildi. Ölkədə peyvəndləmə prosesi artıq ikinci gündür davam edir. Həkimlər AstraZeneca dozasını qəbul etmək üçün qeydiyyatdan keçirlər. 5000-ə qədər şəxs istəyini dilə gətirdi. Birinci mərhələdə həkimlər və tibb bacıları peyvənd olunur. Peyvənd yerləri İyaşvili klinikasında tamamilə doludur deyə İvaya Çıxıyacı bəyan edir. Milli Ümumlaşdırma Texniki Məsləhətçilər Qrupunun rəhbəri AstraZeneca peyvəndi ilə bağlı şübhələri əsassız adlandırdı və yan təsirlərin təsdiqlənmədiyini söylədi. Çıxayıcı bir daha həmkarlarını peyvənd prosesinə getməyə və əhaliyə nümunə olmağa çağırır. Gürcüstanda 537 yeni koronavirus halı aşkarlanıb. Son 24 saat ərzində ölkədə 128 nəfər sağalıb. Son bir gündə 8 pasient koronavirusdan dünyasını dəyişdi. Son 24 saat ərzində ölkədə 29652 test keçirildi. Onlardan 22203-ü sürətli antigen, 7449 PCR testi idi. 573 yeni yoluxma hallarından Tbilisi də 290, Acarstanda 18, İmereti də 79, Kömokartli də 28, Şidakartli də 29, Kuriya də 16, Samegrolozum Suaneti də 23, Kaxeti 37, Mçxetəm Tiyaneti də 6, Samçıxı Cavaxeti də 3, Raca Leçxumi və Kvemo Suaneti də 8 hal qeydə alındı. Ümumdünya Səhiyyə Təşkilatı bugün AstraZeneca peyvəndi təhlükəsizliyi məlumatlarını müzakirə etmək üçün görüş keçirəcək. Mövzu təxminən 20 Avropa ölkəsi mümkün yan təsirləri riski səbəbindən peyvənd istifadəsini müvəqqəti dayandırdıqdan bəri göndəndədir. Planlaşdırılan araşdırmaya paralel olaraq Ümumdünya Səhiyyə Təşkilatının son günlərdə dəfələrlə peyvənd təhlükəsizliyinə əmin olduğunu bildirdi. Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri peyvəndin yan təsirlə birbaşa əlaqənin olmadığını söyləyir. Avropa Dərman Agentliyi peyvəndin tromboembolik hadisələrlə tövbə verdiyini öyrənmək üçün məlumatları araşdırmaq üçün 18 martda bir araya gələcək.
İlkin sahəyə islahatlar fəaliyyət planı, Ümumdünya Səhiyyə Təşkilatının mütəxəssisləri tərəfindən hazırlanan sənədin təqdimatı Səhiyyə Nazirliyində keçirilib. İslahat xəstəliyin diaqnozu, müalicəsi, qarşısının alınmasının baxımından görüləcək tədbirlərin keyfiyyətinin yüksəldirilməsi həkimlərin ixtisası ilə əlaqədardır. Həmçinin dərman vasitələri proqramının genişləndirilməyi də nəzərdə tutulur. Nazirlik ilkin səhiyyə xidmətinin şəhər və kənd sakinləri üçün eyni dərəcədə əlçatan olacağını söyləyir. Tbilisi'de nəqliyyat sxeminin yeni inteqrasiya olmuş sistemi paytaxtda 300 yeni mavi mikroavtobus fəaliyyət göstərəcək. Biletin qiyməti 50 tetridir və bir dəfə satın alınan biletlə 1 saat yarım səyahət etmək mümkündür. Tbilisi merinin müavinin İraq Lixmalazin sözlərinə görə, sərnişinlər hazırda metroda və avtobuslarda qüvvədə olan bütün güzəşli şərtlərdən mikroavtobuslarda da istifadə edəcəklər. Mikroavtobusların tam dəyişilməsinə gəlincə proses 2021-ci ilin sonuna dək başa çatacaq. Nino Burcanacı Exo Moskvaya verdiyi müsahibədə Gürcüstandakı vəziyyət və Rusiya-Gürcüstan münasibətləri barədə danışıb. Vahid Gürcüstan lideri qeyd etdi ki, Rusiya ilə dialoq zəruridir və Vladimir Putin iki ölkə arasındakı münasibətlərə təsir göstərə biləcək şəxsdir. Nino Burcanacı Rusiyanın Abxaziya və Qondarma Cənubi Osetiyanın tanımasını böyük bir səhv adlandırır. Bu sizə 18.00-ın çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.